Aleyküm selam ve rahmetullah. Bir bazı sual yazır deyir ki, yalnız namazda hicab geyinen ve kalan müddətdə isə açıq geyinen kadınlara nəsihət edərdiniz. Evvela ilk öncə həmən kadınla nəsihət edərdi ki, Allah subhanahu teala onların qəlbinə iman daxil edib. Onlar iman əhlidirlər, onlar ibadət əhlidirlər. Və bu baxımdan onlar digər ibadət etməyən insanlardan üstündürlər. Və təbii ki, ən gözəli də olardı ki, Allahın əmrinə bütünlüklə müsəlman, mömin yerinə yetirsin. Bu baxımdan, əgər bir insan, yəni bir qadın namaz qılandırsa, ibadət əhl etsə, müsəlmandırsa, deməli, həmən qadının ziynət yerlərinin, yəni bədənin açıq-saçıq yerlərinin görsənməsi, təbii ki, bu da haramdır. Və bu baxımdan həmən qadınlar günah daşıyırlar. Onlar açıq-saçıq geyindiklərinə görə günah daşıyırlar. Və onlar əgər ibadət edirlərsə, qoy Allah subhanahu bütün əmrlərini yəni yerinə yetirsinlər. Çünki açıq-saçıq geyinmək əslində heç də xoşa gələn əməl deyildir. Açıq-saçıq geyinmək Allah subhanahu qəzabına tuş gələn əməllərdir. Tuş gələn bir əməldir. Açıq-saçıq geyinən qadın, xüsusilə də ibadət edib açıq-saçıq geyinən qadın, təbii ki, ilk öncə həm özünə zərər eləyir, günah qazanır və harama addım atır və həmçində məhrəm üçün də problem yaradır. Onun məhrəmini, məhrəminin imanını şübhə altına atır. Çünki bu cür qadın ibadət edib başın bağlayanda, ibadətdən sonra açıq-saçıq geyinəndə, o zaman onun yoldaşı, ya da qardaşı, ya da atası o digər cahil insanlara dəvət eləyə bilmir. Deyə bilmir ki, hicab vacibdir, deyə bilmir ki, qadın açıq-saçıq geyinməli deyil. Dərhal get öz yoldaşından danış, get öz bacından danış, get öz anandan danış, get öz qızından danış, get öz balandan danış, get öz və s. bu kimi sözlər deyərək, bax, həmən qadının məhrəmini utandırırlar. Bu baxımdan, təbii ki, ibadət etmək, iman etmək ən gözəl şeydir. Yəni, ən vacib olanıdır. Çünki ibadəti olmayanın ahirəti də olmaz. Və qiyamət günü də Allah subhanahu wa ta'ala ən birinci qullardan namaz soruşacaqdır. Allahın haqqlarına namaz soruşulacaq və qulların haqqlarından isə birinci qan soruşulacaq. Yəni, kimsə kimi öldürübsə, kimsə kimin qanını axıdıbsa. Bu baxımdan, əgər bir qadın ibadət edib və ibadət edib namaz qıldığı zaman hicab da geyinib, amma namazdan sonra hicabını çıxardıb və lə açıq-saçıq da geyinirsə, təbii ki, bu artıq böyük günahlardandır. Bu, böyük günahlardandır. Allah subhanahu taala Quran-ı Kerimdə, Nur surəsində, Əhzab surəsində qadınların hicablarının vacib olduğunu söyləmiş və bildirmişdir. Bu baxımdan təbii ki, o qadın ki, imanı çatmır açıq-saçıq geyinməməyə, imanı çatmır qapalı geyinməyə, imanı çatmır təsəttürlü geyinməyə, təbii ki, bu qadın digər hicablı qadınlarla otursun, söhbət eləsin, qoy həmən bacılar ona məsləhət eləsin, nəsihət eləsin, qapalı geyimi necə gözəl olduğunu göstərsin və qapalı geyim qadının həm iffətini, həm dinini, həm namusunu, həm şərəfini bir qorumuş kimidir, bir səbəbdir. Baxımdan ki, təbii ki, o cür bacılara tövsiyəmiz odur ki, Allahdan qorusunlar, yəni bu cür açıq-saçıq geyinməsinlər, özlərini düşünsünlər, o əmələ görə odda yana biləcəklərini düşünsünlər, eyni zamanda öz məhrəmlərini düşünsünlər, anadsa oğlunu, qadınsa ərini, qızsa atasını, badıdsa qardaşını düşünsün və Allahın izni ilə Allaha dualar eləsin. Allah subhanahu onu qapalı geyməyə, təsəttürlü geyməyə. Və aleykum, assalamu alaykum. Sual belədir ki,
Evde kadının arkası namaz kılmak olar mı? Açıklayardı zahmet olmasa. Kardeşim, bizim dinimizde imam kadın olmur. İmam kadın olmur. Ve hiçbir halda kadının arkasında kılınan namaz kişi için sahih değildir. Çünkü bu birbaşa sünneye, bu birbaşa dine muhaliftir. Ve imam diyen malı kişi ve kadın da kişinin arkasında namaz kılmalıdır. Ve aleyküm selam rahmetullah. Bir bazı sual yazır der ki, bir kadın kesen el hamile olduğuna göre Ramazan'da oruç tutabilmeyip, o orucunun cezası var mı? Ve onu bu yıl Ramazan'a kadar tutmalıydı ya, sonra da tutabilir. Esir odur ki, eğer bir kadın uşağdan dolayı, hamileliğden dolayı, süt emmekten dolayı orucu tutmayıpsa, sonra bunun hamileliği bittikten sonra ve süt dövrü bittikten sonra o Ramazan'ın cezasını tutur. Yani eğer süt müddeti onda 2 ile kadar uzanıpsa ve ortada onun için çetinlik değilse 2 günden bir, 3 günden bir, 1 gün oruç salabilir. Ki hem eziyet olmasın, hemsin de uşağın sünnet təsir etmesin. Ve tabii ki bu en güzeldi ki, bir Ramazan'da elediğin kazanı o bir Ramazan'a kadar bitirsen daha yaxşı olardı. O bir Ramazan'a bitirse daha yaxşı olar. Çünkü o bir Ramazan'a kadar onu tutmadısa, sonra o birisi Ramazan tutursa, artık kesenki Ramazan artık bunda belediyete iştirafını öde kalır. Yani belediyemde oyundan kenar kalır. Bu tedricen onu unutur, sehlenkarlık edir ve üstünden iller geçir. Bir de üstüne sual verecekler ki, 5 yıl bundan evvel hamile olup tutabilmeyip, halbuki 5 ilde o normalde götürende 1800'e yakın gün eləyir. Bu 30 günü bölende her belediyemde 2 ayda bir tutsa, bir ayda bir gün tutsa, yine de 30 gün yeterdi. Ona göre böyle yaxşıdır ki, bu Ramazan'a qazası varsa, o bir Ramazan girene kadar qazasını bitirsin. Bu en yaxşısıdır, en güzelidir. Aleyküm assalam ve rahmetullah. Demek ki, kardeş Sovye deyir ki, demek bir aile meselesi var, aile münakişesidir. Yani bir kardeş öz yoldaşını 2 defa boşadım sözünü deyip, qazablı halda deyip ve üçüncü defede her bu dəfə də yenə də deyib və boşadım qəzəbli halda. Sonra isə əri deyir ki, həm qəzəbli olmuşam, həm də normal birdən özünə gəlir ki, mən bu sözü niyə dedim, boşadım. İndi çox peşman deyir, bu sayılır mı, əxi? Bu necə ola bilər? Yəni tam boşadım deyir, biraz özümdə olmamışam. Özü çox əsəbidir, sonra da peşman olur. Bu onun üçün boşadım sözü deməkdir. Kardeşim, xahiş edirəm ki, ilk önce sualı yazanda, sualı göndermemişsen, qabaq özünüz sualı bir daha oxuyun. Yani görün ki, o sualı özünüz ümumiyyətlə düz başa düşürsünüz, yoxsa yox. Çünkü biz suala göre cevap yazırıq. Yani sualı da düzgün başa düşməyimiz, necə alimler dediği kimi, fəhmü sual nısfı cevap. Yani sualın başa düşülməsi cevabın yarısıdır. Ve ben sizin beyninizde olanla bu yazını uygunlaştırıp uygunlaşmaya biraz çetinlik çekirim. Yani ben hakikaten de biraz çetinlik çekirim ki görüm siz burada ne demek istemişsiniz. Ve hatta bazı halde olur ki ben sualı bir nisi defa oxumalı olurum ki görüm bu belki bu cür değil, belki sual bu cürdür. Ona göre xahiş edelim ki yani sualı yazanda grupa göndermemişen qabaq özünüz bir nisi defa oxuyun. En azından görün ki, sualı siz düz yazmışsınız yoksa yok. Yani qıraq adam onu okuyup necə başa düşecek? Yani onun düzgünlüğü çalışın, ilk önce siz okuyun. Yani ben böyle başa düşüm ki, kardeş sual verir ki, bir kişi öz yoldaşını artık üçüncü defa boşuyup ve her üçünde de, yani ikincide de, üçüncide de qəzəbli halda olup. Ve qəzəbli halda o dərəcədə ki, boşadım deyir, sonra birdenbire özüne geldi, mən bu sözü niye dedim? Yani sanki özünden habersizdi.
Qardaş, şimdi bu məsələ aydınlıq istəyir. Qardaşım, ilk öncə onu qeyd edək ki, Şeyx Sümer Rahmanullah qəzəbin formasını gətirir. Yəni, qəzəbli nə deməkdir? Hansı ki, o qəzəbli halda talaq sayılmır, boşanmaq sayılmır. O qəzəb nəzərdə tutulur ki, insan qəzəblənən zaman nə edəcəyini bilmir, nə etdiyini bilmir. Və o məsələnin üstündən keçəndən sonra ona deyirlər ki, sən filan putulkanı yerə atdın, sındırdın, deyir, ola bilməz. Vallahi ola bilməz, mən heç vaxt elə şey eləmərəm. Bu aydın məsələdir ki, artıq qəzəb ağıl təbəqəsini örtür və insan öz idarəsini itirir. Bu halda onda boşanma sayılmır. Əgər boşanma deyirsə, boşanma sayılmır. Amma insan əsəbləşib, arvad onu əsəbləşən kimi, səni boşadım, qurtardı, getdi. Sonra hirsi soyur, deyir ki, Subhanallah, mən niyə boşanma dedim, belə dedim, elə dedim. Bu artıq özü boşayanda, o sözü deyəndə artıq bilirdi ki, nə deyir. Sadəcə əsəbləşmişdi, amma o əsəblik onun ağıl təbəqəsini örtməmişdi. Yəni, burada dəli onu deyim ki, qardaş, əgər insan əsəbləşən kimi boşadım deyir, sonra deyir ki, o peşman oldum. Qardaş, əsəbləşdin, götür evdə pulu cır da, qardaş. Götür aldığın mülkü sındır da, televizoru sındır, maytafon sındır, nə bilim, pulları cır, pulu cır, yandır. Başa düşün, ən sevdiyin şalvarı götür, iki yerə böl, köynəyi qayçı kəs. Dünən hər xəbər özümdə olmayıb. Niyə görə hissənə kimi dərhal boşadım deyirsiniz? Deməli, çünki insan özündədir. İnsan tam kontrol özündədir. Amma sonra isə 5 dəqiqədən, 10 dəqiqədən, 15 dəqiqədən sonra hiss soyandan sonra deyir gərək deməzdim belə. Bu o deməkdir ki, bu insanın nəzarəti özündə olub, nəzarət itməyib. Yəni, bu sualın cavabı olaraq onu deyirik ki, əgər bu qardaş boşadım sözü deyən zaman idarə etməni özü itiribsə, yəni tam kontrolünü itirib və nə dediyim bilməyib. Sonra isə ona deyiblər ki, sən belə bir şey eləmsən, deyib xeyr, ola bilməz mən belə bir şey eləməm, qeyri-mümkün də belə şey deyim. Bu deməkdir ki, insan özündən xəbərsiz olub. Amma öz boşadığını özü bilirsə və boşadım deyib və özü də bilir, sadəcə hissi yatandan sonra deyir, ay nahaq demişəm belə. Bu deməkdir ki, insan o əsəblik ağıl təbəqəsini örtməmiş və bunun bu əsəbliyində özündə olub. Sadəcə belə deyim, arvadından nifrətdən dolayı, yəni bunu deyib, içində olan gizlənən kin artıq həmən sözləri arvada deyib. Onu qardaş baxsın, görsün ki, onun halı bunun. Aleykum salam və rəhmətullah bərəkatı. Bir bacı sual yazır, deyir ki, mən bilmək istəyirəm. Ramazan orucundan sonra 6 gün oruc tutulur. Qadınlar bu orucu tutsa, qəzalarının yerinə mi keçir? Yox bacım, qəzaların yerinə keçmir. Çünki Ramazandan sonra Şavvalın 6 günün orucun tutulması, Allah Rasulu bu haqda söyləyib ki, deyir, Mən sama Ramadana thumma etba'u sittan minə şəvval keənnəmə sama dəhrə Allah Rasulu sallallahu aleyhi ve sellem söyləyib ki, kim Ramazan tutarsa və Ramazandan sonra 6 gün Şavvalı tutarsa, o elə bil ki, bir ili oruc tutmuş kimi olur. Ona görə ki, hər əməl 10 savabdır və 30 gün Ramazanın 300 savab eləyir və 6 gündə Şavvalda bu da 60 savab eləyir və bu da elə bil ki, 360 savaba bərabərdir bu baxımdan. Amma qəza isə ayrı orucdur. Yəni, istər qadın olsun, istər kişilər olsun, əgər Ramazandan qəzaları varsa, o qəzalar üçün onlar ayrıca qəza niyyəti ilə tutmalılar. Şavval orucu niyyəti ilə tutmalı deyillər. Onlar qəza orucların elə qəza niyyəti ilə də tutmalıdırlar. Və aleykum salam və rəhmətullah. Bir bacı sual verir, deyir ki, Türkiyədən Professor Mustafa Karataşa qulaq asmaqda qabahət yoxdurmu? Ümumiyyətlə biz həmişə müsəlman bacılarımıza, qardaşımıza məsləhət görürük ki, qardaşım hansısa bir professordur, akademikdir, kimdir, türk dilə və s. bunları tərk eləyin. Çünki bizim dövlətimizdə Allah şükürlər olsun ki, elhamdülillah kifayət edə biləcək qədər elm tələblərimiz var. Hətta bizim açıq-aşkar desək, alim dərəcəsinə qalxa biləcək insanlarımız var. Bizim Emin Hacıyev qardaşımız, ondan sonra
Mədinə Universitetinin doktoranturasını bitirir. Onun arxasınca Fərman İsayev qardaşımız gəlir və onlardan sonra həmən mərhələyə yüksələ biləcək Allahın izniylə Fərhad Adayev qardaşımız və Sahib Əsədov qardaşımız, bunlar hamısı alimlik dərəcəsinə yüksələ biləcək insanlardır. Yəni, onlar gələcəyin alimlərdir. Yəni, o cür bizim mədinə tələbələrimiz, elm tələbələrimiz qala-qala Türkiyədə hansısa bir tanımadığım, bilmədiyimiz və sadəcə sözündə natiq olduğu üçün insanların əksəriyyəti bu cür insanlara qulaq asır, amma o onları nə cür necə azdırırsa, artıq insanlar üçün gec olur. Ona görə çalışın ki, bu cür insanlar danışıqlarının uzaq olun. Əlhəmdülillah, bizim kifayət qədər öz tələblərimiz var və nə isə başa düşməyəndə soruşuruq, nəsə xata olanda nəsihət edirlər, başa salırlar, bildirirlər. Amma qıraq, kənar, bilmirik, eləmirik, əqidəsin, mənhəcid. Və bu kimlər daha hər gündə arta-arta da gedir. Ona görə çalışın ki, elə öz tələblərimizə qulaq asın və inşallah Allah bizim tələblərimizə də bərəkət versin. Və aleykum əssalam, rəhmətullah. Sual belədir ki, süd verən ana oruç tuta bilərmi? Əgər süd verən ana oruç tutarsa və oruç tutmaq onun uşağının südünə təsir edərsə və ya da ki, qadın südünə təsir eləmir, südü yerində qalır, amma qadın zəifliyi keçirir, haldan düşürsə, təbii ki, bu halda oruç tutmaya bilər. Tutmaya bilər və uşağını süddən kəsəndən sonra Allahın izni ilə hər gün üçün bir gün qəzasını tutacaqdır Allahın izni ilə. Və aleykum, assalam, rəhmətullah. Sual belədir ki, hamilə qadın oruç tuta bilərmi? Sualın cavabı budur ki, əgər həmən hamilə qadın, əgər hamiləlik zəif keçirirsə, yəni ona mütəmmədə olaraq su və qida lazımdır ki, orqanizm möhkəmlənsin, hamiləliyi zəifdir, uşağa təsir edə bilər və s. Bu zaman həmən qadın oruç tutmur və o hər günün çörəyini də yeyir. Çünki onun bətninə daşıdığı uşağın qorumağı onun üçün vacib olur. Amma yox, əlhəmdülillah, hamiləlik güclüdür, heç bir problem yoxdur. Və həkim də ona məsləhət edir ki, bəli, sən də oruç tuta bilərsən, çünki hamiləliyə və heç bir zərər yoxdursa, bu zaman qadın oruç tuta bilər. Qadın oruç tuta bilər. Yəni, bu məsələdə qadın qayıtmadı mütəxəssis həkimə. Həkim ona nə məsləhət eləsə, inşallah da o məsləhətlə də getsin. Və aleykum, assalam, rəhmətullah. Sual belədir ki, bir bazı sual verir, deyir ki, bir qadın dizdən yuxarı yupka və ayağında kalqotu olduğu halda namaz qıla bilərmi? Xeyr, qıla bilməz. Əgər bir qadın kaprondan, yəni neylondan kapron kalqotu geyinibsə və o dərəcə ki, onun ayaq əti görsənir, yəni bilinir və dizindən də yuxarı yupka geyinibsə, bu halda onun qıldığı namaz batildir və onun namazda səhih deyildir. Və aleykum, assalam, rəhmətullah. Sual belədir ki, bir bacı deyir ki, bir bacı var, o iddia edir ki, dırnaqda laq namaz qılma olar. Və mübahisə zəminində deyir ki, yəni keçmişdəkilər xına qoyublar, biz də indi laq qoyuruq, burada nə problem var ki? Cavab budur ki, xına ilə laq ayrı-ayrı şeydir. Xına rəngdir. Xına rəngdir, saça qoyulur, paltara qoyula bilər, ələ qoyula bilər və o dəri həmən rəngi özünə götürəndən sonra qutardı, yetdi, artıq dəridə həmən rəng qalır. Amma laq isə o, deməli, örtükdür, müəyyən örtükdür. Yəni, onun tərkibində müəyyən laq və kraska var ki, o həmən dırnağın üst qatını örtür və bu o deməkdir ki, xınadan fərqli olaraq bu o deməkdir ki, laq sürtülmüş yer altına su toxunmur. Amma xına qoyulan yer isə suya toxunur. O dəriyə suyun çatmasına mani eləmir. Amma laq vurulan dırnaq isə suyun dırnağa çatmasına maniyədir. Və buna görə də laq ayrı şeydir və xına ayrı şeydir. Xına suyun bədənə toxumasına maniyə etmir, amma laq isə suyun bədənə toxumasına maniyədir. Yəni, laqlı dırnaqda alınan dəstəmaz səhih deyildir və səhih olmayan dəstəmazda da namaz da səhih deyildir. Bundan fərqli olaraq, xına olan əl, namaz, xınalı əl, yəni xına vurulan əl
xına yolduqdan sonra əl əgər xınalıdırsa, bu xınanın izi suyun dəriyə toxmasına maniyə etmir və dəstəmaz da səhidir və namaz da səhidir. Amma bunun əksi olaraq isə laqda isə bu tamamilə fərqlidir və laqlı dırnaqda dəstəmaz səhid deyildir və o cür dəstəmazla qılınan namaz da